Hər kəsə salam. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən asan üsulla qış üçün soyulmuş pomidorun hazırlanmasını sizlərlə paylaşacağam. Əvvəlcə pomidorları axar suyun altında yaxşı-yaxşı yuyuram. Daha sonra pomidorların arxasını üstəgəl formasında kəsirəm. Qabıqların asan soyulması üçün qaynar suyu üzərinə çıxanadək töküb 20 dəqiqə saxlayıram. Soyuduqdan sonra qabığını soyub öncədən yuyub sterilizə etdiyim bankalara doldururam. Zövqə görə 1 çay qaşığı duz əlavə edib sterilizə etdiyim qapaqları bağlamadan üzərinə qoyuram. Bankaları bir-bir qazana yerləşdirirəm. Qazandakı su ilıq olmalıdır. Maksimum 45 dəqiqə qaynadıram. Qazandan çıxarıb qapağını bu şəkildə möhkəm bağladıqdan sonra bankanı qapağı üstə çevirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və kanala abunə olmağı unutmayın.